Bu həyat nə qədər də qəmli imiş, nə qədər də yalan imiş. Dostlar, əziz insanlar, gec-tez bu dünyanı tərk edəcəklər. Bunlara baxmayaraq, ətrafda hər zaman həyat davam edir. Bütün saytlər, setlər, sanki doğma bir məkan tək. Haradakı yeni gözəl insanlar, müxtəlif fikir mübadilələri adama nəfəs kimidir. Amma təəssüflər olsun, ayrılıqlar bizə də aid. Zamanında həyat hər kəsin öz ömür qismətini bəxş eləyəcək. Harada ki, kimlərsə haqsızlıqların qurbanı, kimlərsə xəta bəlaların timsahında qaranlıqlara məhbus tək. Bu həyatın sonu ölüm toxumlarıyla becərilir. Bu həyatın bir üzü doğma, şəndirsə, digər tərəfi qərib və kədərlidir. Müxtəsər, qərib və kədərlidir. Müxtəsər.